Hamas qruplaşması isə Təl-Əvivin cənubunda 2 gün əvvəl törədilən terror aktına görə məsuliyyəti üzərinə götürüb. Hamasın hərbi qanadı olan İzzəddin Əl-Qassam briqadası bununla bağlı bəyanat yayıb. Oktyabrın 1-də iki silahlı şəxs tramvay dayanacağında dinc sakinlərə atəş açıb. Nəticədə 7 nəfər həlak olub, 16 nəfər yaralanıb. Terror aktı İranın İsrailə kütləvi raket hücumundan bir neçə dəqiqə əvvəl törədilib.